Konus onun müstəvi kəsikləri, kəsik konus konusun və kəsik konusun səthinin sayısı və həcmi sual 1. Baxaq izahlarına, test toplusu ikinci hissədəndir. Konusun yan səthinin sayısı hansı düsturla hesablanır? Konusun yan səthinin sayısı PRL düsturla hesablanır. İkinci sual. Həcmi 48 pi olan oturacağın radiusu 3-ə bərabər olan konusun hündürlüyünü tapın. V bərabərdir 3-də 1, ikinci sualdır. S oturacaq, yəni PR kvadratı vurulsun hündürlük. Həcmi 48 pi-dir, bərabərdir. 3-də 1 vurulsun, pi vurulsun, r kvadratı 9 vurulsun hündürlük məlum deyil. Burada qaldı 3, pi-lər getdi. H bərabərdir 48 bölünsün 3 bərabər 16. Doğru cavab olur 2 D bəndi. 4-cü sual. Oturacağın sahəsi, deməli 12 pi, hündürlük 5 olan konusunun həcmini tapın. Yenə V bərabər 3-də 1 vurulsun, S oturacaq vurulsun hündürlük. 3-də 1 vurulsun, oturacağın sahəsi 12 pi-dir, hündürlük 5-dir. 4 bərabərdir 20 pi bizim doğru cavabımızdır. 6 doğru cavab olur, 4 doğru cavab olur, B bəndi. 6-cı sual. Kəsik konusun yan səthinin sahəsi hansı düsturla hesablanır? Yəni, adi konusun sahəsi pi-r-l-dirsə, sadəcə kəsik konusunda r plus r şəklində yazılır. Doğru cavab oldu, 6 D bəndi. 7-ci sual. Konusun tam səthinin sahəsi S tam bərabərdir. S yan, üstə gələk S oturacaq. Yan pi r l-dir, oturacaq pi r kvadratıdır. Doğru cavab olur 7 A bəndi. Növbəti 9-cu sual. Yox, 8-ci sual. Konusun neçə simmetriya müstəvisi var? Cavab sonsuz sayda simmetriya müstəvisi vardır. 9. Konusun oturacağının radiusunu dəyişmədən hündürlüyünü neçə dəfə azaltmaq lazımdır ki, onun həcmi 27 dəfə artsın. Baxın, burada görürük ki, konusun hündürlüyü ilə konusun həcmi düz mütənasib olduğuna görə həcmin 27 dəfə azalması üçün hündürlüyü də 27 dəfə azalmalıdır. Məsələ nömrə 10. Katetləri 3-4 olan, düz bucaqlı 3 bucağın, nə deyir bizdə? Bura 3, bu 4. Kiçik katet ətrafında, baxın, kiçik katet ətrafında fırlanmasının alınan fiqurun həcmini tapın. Fırlanmadan alınan fiqur konusdur. Konusun radiusu, oturacağın radiusu 4-dür, hündürlüyü 3-dür. V bərabər 3-də 1 vurulsun, S oturacaq vurulsun, H düsturla hesablanır. 3-də 1 vuraq, pi kvadratı vurulsun, H. Qiymətləri yerinə yazsaq, 3-də 1, pi vurulsun, 16 vuraq, 3. Bərabərdir 16 pi. Doğru cavab oldu. 10 B bəndi. 12-ci sual. Konusun doğranı 3 kök altında 2. Doğran yəni yan dili. 3 kök altında 2. Ox çəsinin təpə bucağı 90 dərəcədirsə, onda biz hündürlüyünü çəkəndə bu 90 dərəcə 45 dərəcə 45 dərəcə kimi yarıya bölünür. Onda yan dilin oturacaq müstəvisi əmələ gətirdiyi bucaq da 45 dərəcədir. Deməli, burada alınan düz bucaqlı bucaq bərabər yanlıdır və katetlər 3-ə bərabərdir. Oturacağın sahəsi, əgər radiusu 3-ə bərabərdirsə, S oturacaq bərabərdir, pi r kvadratı bərabər, 9 pi-yə bərabərdir. 12 doğru cavab oldu, deməli, D bəndi. Sual 14, konusun doğranı 10-dur, 10 cm-dir. 10, oturacaq müstəvisi ilə, bax, buradakı bucaq 30 dərəcədir. Deməli, 30 dərəcə bucaq qarşısında duran katet hipotenuz uzun yarısına bərabərdir. Hündürlük oldu 5. 60 dərəcə bucaq qarşısında duran katet digər katetin kök 3 mislinə bərabərdir. Oturacağın radiusu oldu 5 kök altında 3. Konusun həcmini tapın. 3-də 1 vurulsun, pi r kvadratı vurulsun, h. 3-də 1 vurulsun, pi vurulsun, 25 vurulsun, 3 vuraq, hündürlük 10. Deməli, bu üçlər bir-birinə ixtisar apardı. Qaldı burada 250 pi. 14 doğru cavab oldu. Düz yazdıq, 30 dərəcə, o 5, 5, 3, 6, 3. 25 vurulsun, 3 vuraq, 1. Hündürlüyümüz 5-dir. Bunu bir tez 5 düzəldək. Hündürlüyümüz 5-dir. 25-i 5-ə vuranda 125 pi. Doğru cavab olur, 14 deyə bəndi. 15-ci sual. Bərabər hündürlük silindir və konusun həcmləri nisbəti uyğun olaraq 4 bölü 3 kimidir. Oturacaqların radiusları nisbətini tapın. Silindrin həcmi S oturacaq vurulsun hündürlükdür. Konusun həcmi 3-də 1 vurulsun S oturacaq vuraq H-dır. Deməli, bunların bərabər hündürlüklər ixtisar getdi. 3 vurulsun pi r kvadratı böyük r yazıram. Bölünsün pi kiçik r kvadratı. Pi-lər də getdi. O da bərabər 3 vuraq. Və bu nisbət nəyə bərabər? Bu nisbət 4 bölünsün 3 kimidir. Buradan 9 r kvadratını
da belə yaza bilərik. R kvadratı bölünsün R kvadratı bərabər 4 bölək 9. Onda onların radiusları nisbəti, böyük yerin kiçik olan nisbəti bərabər 2 bölünsün 2 bölək 3. 2 bölünsün 3 kimi olur. 15 doğru cavab oldu. A bəndi. 17-ci sual. Konusun doğranı 6'dır. Bu bizim konusumuz. Doğran 6'dır. Oturacaq müstəvisi ilə, baxın burada 60 dərəcəli bucağı əmələ gətirir. Deməli 30 dərəcəli bucaq qarşısında olan katet hipotenuzun yarısına hündürlüyü 3 katlı 3'ə bərabər olur. Konusun həcmini tapın. V bərabər 3'də 1, pi r kvadratı vurulsun hündürlük. 3'də 1 vurulsun, pi vurulsun r, 9 vurulsun 3 katlı 3. O da bərabərdir 9 kök altında 3 pi. 17 doğru cavabı oldu. B bəndi. 18-ci sual. Sual 18'e baxaq. Konusun doğranı 13'dür. Bizim konusumuz. Konus. Doğranı 13. Oturacağın radiusu 5'dir isə Pifagora görə hündürlüyü alınacaq 12. Deyir ki, oturacağı verilmiş konusun oturacağı ile eyni. Hündürlüyü isə onun hündürlüyünün 4 dəfə kiçik. Yəni h bərabərdir 3 olsun, 4 dəfə kiçik 12 bölək 4 3. Radiusları isə eyni olsun. Onda r bərabər olacaq 5. Konusun həcmini tapın. V bərabər 3'də 1, pi r kvadratı 25 vurulsun 3. Bərabərdir 25 pi. Doğru cavabı oldu 18, B bəndi. Növbəti sual, 20-ci sual. Doğranı 29. Konus, doğranı 29. Hündürlüyü 21'ə bərabər olan konusun yan səthini, sahəsini tapın. Deməli, biz burada əvvəlcə bilməliyik. Bunun 20 olacaq, səhv eləmirəmsə. 29, 20. Radiusu tapmalıyıq. R bərabər kök altında 29 minus 21, 29 plus 21. O da bərabər kök altında 29-un 21 çıxanda 8, 50. 50 vuraq 8, 400, 400-dən 20 çıxdı. Bəli, doğru cavab oldu. Yəni biz radiusumuzu tapdıq, 20. Yan səthinin sahəsini soruşur. S yan bərabər pi r l. O da bərabər pi vurulsun r. 20 l 29. O da bərabərdir 580 pi. Doğru cavab oldu. Y bəndi. 21 də bu tipdə məsələdir. 22-yə baxaq. Hündürlüyü 5. Yenə konus verilib bizə. Hər hansı bir konus. Bu konusun hündürlüyü 5-dir. Hündürlüyü 5. Təpəsindən 2 cm məsafədə və oturacağına paralel olan müstəvidə kəsilmişdir. Kəsildi. Təpədən 5-2 cm məsafədə onda bu kiçik konusun hündürlüyü oldu ki. Kiçik konusun həcmi 24-dürsə. Onda baxın. 24-ün böyük konusun həcmi V olsun. Bərabərdir. Hündürlüklər nisbəti. Biri 2-dir, birinin hündürlüyü 5-dir. 2-nin 5 olan nisbətinin kubu bu şəkildə. Onda buradan 24 bölək V bərabərdir. 125-də 8. Burada qaldı 3. V də bərabərdir. 125-ü 3-ə vursaq 5, 7, 375. Kub santimetr almış olaraq 22 doğru cavab oldu. D bəndi. 24-cü sual. Konusun ox kəsinin sahəsi 16 kvadrat santimetr olan bərabər yalın düz bucaqlı üç bucaqdır. Konusun həcmini tapın. Deməli, bu bizim olsun konusumuz. Konus. Ox kəsi bunun bərabər yanlı düz bucaqlı üç bucaqdır. Bax, bu düz bucaqlı üç bucaqdır. Sahəsi 16'dır. Onda S bərabərdir. A kvadratı bölünsün 2 bərabərdir 16. A da bərabərdir 4 kök altında 2. Yəni, bunun doğranı oldu 4 kök altında 2. Onda radius da 4'dür. Hündürlük də 4'dür. Bərabər yanlı olduğuna görə. Konusun həcmi V bərabər 3'də 1. Pi r kvadratı vurulsun hündürlük. 3'də 1 pi vurulsun, 16 vurulsun, hündürlük 4. O da bərabərdir 64. 64 pi bölünsün 3. Doğru cavab olur 24. A bəndi. 25 də bu tipdə məsələdir. 26-ya baxaq indi. 26-cı sual. Konusun oturacağın sahəsi S oturacaq bərabərdir Q. Doğranı L-dir. Konusun tam səthinin sahəsini tapın. S tam bərabərdir S yan üstə gələk deməli. S oturacaq. Oturacağın sahəsi Q-dür. S-yan PRL-dir. İndi bəs biz burada S oturacaq. Deməli, daha da sadə hala gətirə bilərik. Yan səthi açıya oturacağı açı da bilərik. Yəni, buradan R-i tapa bilərim. S oturacaq nə idi? PR kvadratı bərabərdir Q. R-i tapsam, kök altında Q bölünsün, pi qalır. Düzdür. Bu belə. İndi... Q-üstə gələk, pi vurulsun, l vurulsun, kökün altında q bölünsün, pi bərabərdir. Deməli, bu pi keçsə kökün altına, q-üstə gələk, l vurulsun, kökün altında q vuraq, pi-nin kvadratı bölək pi.
P'lər ixtisar gedər. O da bərabər Q üstə gələk L vurulsun kökü altında Q pi. Doğru cavab oldu 26 Y bəndi. 27-ci suala baxaq. Sual 27. Oturacağın sahəsi S. S oturacaq bərabər S. Doğranın uzunluğu L bərabərdir. L bölünsün 2-dir. Konusun yan səthin sahəsini tapın. Biz bilirik ki, pi R kvadratı S'ə bərabərdir. R'i tapsaq, R bərabər kökü altında S bölünsün pi olacaqdır. Yan səthi S'yan da bərabərdir. Pi, R, L. Düzdür. S'yan bərabər pi vurulsun. R'in yerinə S bölünsün pi. Vurulsun L'in yerinə L bölü 2 yazıram. Bu pi'lər ixtisar gedəndə kökün altında S vuraq pi qalır. S vuraq pi vurulsun L bölünsün 2. Doğru cavabı oldu. 27 Y bəndi. 28-ci sual. Bucağa 60 dərəcə radiusu 18 olan sektorun bükülməsindən alınan konusunun həcmini tapın. Baxaq, bu bizim konusumuz. Radius 18, bucaq 60 dərəcədir. Düzdür. Deməli, alfa bərabər 60, L bərabər 18. Qaydaya görə biz demişdik ki, bu 2 pi R-də də düzdür. 2 pi R, əgər düstur yadda qalmırsa, bərabərdir. 2 pi R bərabərdir. Deməli, 2 pi L vurulsun 60, bölünsün 360 dərəcə. Bu da qaldı 3. O da bərabərdir. Pi L bölünsün 3. P-lər ixtisar getdi burada. P-lər ixtisar getdi. 2 R bərabərdir. L bölünsün 3. L bərabərdir. 6 R oldu. L-in yerinə biz yaza bilərik indi. 18. 18 bərabər 6 R. R bərabərdir 3. L-i 3 tapdıq. Ki, yəni R-i daha doğrusu oturacağın radiusunu 3 tapmışıq. İndi deyək ki, konusunun həcmini tapın. V bərabərdir. Hündürlük tapa bilərik əslində. İndi bu konusu çəkək. Konusu çəkək ki, bizə hündürlük lazımdır. Yan tili 18, doğranı 18, radiusu 3-dür. Onda hündürlük olacaq. H bərabər kökün altında 324 minus 9. O da bərabər 3 kök altında 35. Bunu tapmış olduq. Daha sonra həcmi tapaq. V bərabər 3-də 1, pi kvadratı vurulsun H. 3-də 1 vurulsun, pi vurulsun, R 3-dür vurulsun, 3 kök altında 35. 3-lər ixtisar getdi, bərabər 3 kök altında 35 pi. 28 doğru cavab oldu. Bir dəqiqə, düz elədim. 3-də 1, pi R'in kvadratı 9. 3, 3-də çevrəni 9. Hə, 9 kök altında 35 pi, 28 doğru cavab oldu. A bəndi. 29-cu sual. Sual 29, baxaq. Müstəvi üzərində olmayan nöqtədən bu müstəvi ilə 30 dərəcə əlməli gətirən və uzunluğu 18 cm olan bütün maillər çəkilmişdir. Bu maillərlə müstəvi hissəsinin birlikdə əmələ gətirdiyi cismin həcmini tapın. Bu maillər yada saxlayın ki, konus əmələ gətirir. Bu bizim müstəvimiz. Hər hansı müstəvimiz. Üzərində olmayan nöqtədən müstəvi ilə 30 dərəcə, uzunluğu 18-dir, bura 18-dir və burada 30 dərəcəli bucaq əmələ gəlibdir. Deməli, burada alınan fiqur bütün maillər çəkdikdə fiqur konus olur. Bu konusun həcmini soruşur. 30 dərəcə bucaq qarşısında duran katet hündürlüyün yarısına, 60 dərəcə bucaq qarşısında duran katet, yəni bunun radiusu oldu 9 kök altında 3, hündürlüyü oldu 9. Həcmi V bərabər 3-də 1, pi R kvadratı vurulsun hündürlük. 3-də 1, pi R kvadratı. 81 vuraq, 3 vuraq 9. 3-lər getdi. 81 9-a vuranda 729 pi. 29 doğru cavab oldu. Deməli, 729 pi A bəndi. Diqqətli olun, B-də 729 da var. Yəni, onu əsla çaşıb götürməyin. Daha sonra 30-cu sual. Sual 30. Konusun doğranı ilə hündürlüyün fərqi. Bu bizim konusumuz. Aha, bu L idi, bu H-dı, bu R-dı. Onlar arasındakı bucaq, baxın, deməli, L minus doğranı ilə hündürlüyün fərqi bərabərdir 4-dür. Onların arasındakı bucaq. Bunların arasındakı bucaq, yəni bax bu bucaq 60 dərəcədir. Onda bura olacaq 30 dərəcə. 30 dərəcə bucaq qarşısında olan katet hipotenuzun yarısına bərabərdir. Yəni L bərabərdir 2H. L-in yerinə 2H yazıram. 2H minus H bərabərdir 4. H bərabərdir oldu 4. Bir dəqiqə. Düz oldu mu? 60 dərəcə bucaq. Mən H tapdım 4. Onda L bərabər oldu 8. Bəli, düzdür. H hündürlük 4-sə L oldu 8. Konusun həcmini tapın. Bura oldu 8, bura oldu 4. R də olacaq onda 4 kök altında 3. V bərabərdir. 3-də 1 vurulsun. Pi vurulsun R kvadratı. 16 vuraq 3 vurulsun 4. 3-lər getdi bərabər 64 pi. 30 doğru cavab oldu. B bəndi. 32-ci sual.
Konusun el doğranı oturacaq müstəvisdə 30 dərəcəli bucaq əmələ gətirir. Yan səthin sahəsini tapın. Yenə bizim konusumuz hündürlüyünü çəkirik. Oturacaq müstəvisi ilə 30 dərəcəli bucaq əmələ gətirir. Doğran eldirsə, onda hündürlüyü olacaq el bölə 2, radius olacaq el kökatda 3 bölə 2. Yan səthin sahəsini tapın. SN bərabərdir. Pi, R, L. Pi vurulsun. R'in yerine yazıram. L kök altında 3 bölü 2 vurak L. O da beraberdir. Deməli, kök altında pi L kvadratı bölünsün ki vurak kök altında 3. 32 doğru cevab oldu. D bəndi. 33 nömrəli məsələ. Deməli, bu məsələ düşmüşdü 2018-ci ildə və 2019-cu ildə müəllimlərin işə qəbulundan. Konus formasında olan su ilə dolu qabdan rəhim suyu hündürlük boyu yarıya qədər içdi. Deməli, bu hündürlük tutaqçı olsun, bura qədər məsafə hündürlük də düzdür. Yarıya qədər içibsə, məsələn, hündürlüyümüz 2x-sə, bu kiçik konusun hündürlüyü olsun 2x. Suyun hansı hissəsi qabda qaldı, yəni həcmi soruşur. V ümumi konusun, V su, suyun həcmi olan nisbəti bərabərdir. Hündürlükləri həcminin nisbətinə. Buradan x-lər getirir, o da bərabərdir. 2-nin kubuna daha doğrusu. 2-nin kubu 8. Yəni 8-də 1 hissəsi, ümumi suyun 8-də 1 hissəsi, yəni V suyun V ümumi konusunun həcminin olan nisbəti 8-də 1-ə bərabər oldu. 33 doğru cavab oldu D bəndi. 34 nömrəli məsələ. Konus formasında olan detalı hündürlüyün ortasından kəsdilər. Yenə hündürlük tutaq 2x-dirsə, bax buradan bura qədər məsafə olacaq 2x, buradan bura qədər məsafə də olacaq 2x. Konusun hansı həcmin hissəsini təşkil edir? Əgər biz bax bu hissənin tapası olsaq, hündürlük yarısıydı da 2x idi. Onda V kəsik, yəni balaca konusun V ümumi konusu olan nisbəti bərabərdir. X-in 2x-ə nisbətinin kubu bərabər 1 bölə 8-dir. Aha, 8-də 1 hissəsi qalıbsa, deməli, bu qalan, 8-də 1 hissəsi bu qalan hissə var. Bu da onun olacaqdır, deməli, 8-də neçə hissəsi? 1 minus 8-də 1 bərabər 8-də 7 hissəsi. Doğru cavab oldu. 34 dev bəndi. 35-ci sual. Kəsik konusunun oturacaqların radiusları kiçik yer bərabər 3, böyük yer bərabərdir 5. Eyni həcmdə olan tam konusunun hündürlükləri bərabərdir. Tam konusunun oturacağının radiusunu tapın. Deməli, biz kəsik konusunun, belə deyək, baxaq, V kəsik bərabərdir. V kəsik konusunun həcmi V tam konusunun həcmində bərabərdir. Və bunların hündürlükləri bərabər. H1 bərabər H2. Kəsik konusunun həcmini tapaq. 3-də 1, pi vurulsun. Hündürlük olduğu kimi qalır. R-in yerinə yazıram. R kvadrat plus R kvadrat plus R vurulsun R. Bu şəkildə bərabərdir. 3-də 1, pi R kvadratı vurulsun H. 3-də 1, pi-lər getdi. H-lar da getdi bərabər olduğuna görə. R kvadratı 25, üstə gələk 9, üstə gələk 5, 3-ə vuranda 15. Bərabərdir R kvadratına. 25-ün 15, 40, 49, R kvadratı bərabər 49, R bərabər 7. Tapdıq. Tam konusunun oturacağının radiusunu soruşurdu. Doğru cavab oldu. 35 A bəndi. Növbəti 37-ci sual. Doğranın eyni hündürlüyü H olan konusunun ox kəsiyinin təpə bucağı düz bucaqdır. Konusu çəkək bu şəkildə. Bizim konusumuz olsun. Baxın, belə. Doğranın L-dir. Hündürlüyü H-dır. Ox kəsiyinin təpə bucağı düz bucaqdır. Deməli, radius da H-a bərabər olacaq. Və deməli, bərabər yanlı olduğuna görə L bərabərdə H kökatda 2 olmalıdır. L kvadratı, yəni H kvadratı, 2H kvadratı minus H kvadratı bərabər 36-dırsa, H bərabər 6 alındı. Deməli, bu oldu 6, 6, L də bərabər 6 kökatda 2. Konusun həcmi V bərabər 3-də 1 vurulsun, pi vurulsun, R kvadratı 36 vurulsun. Hündürlüyümüz 6. 12, 12-ni 2-yə vuranda 70, 12-ni 6-ya vuranda 72 pi. Doğru cavab oldu 37 B bəndi. 39-cu sual. 40, deməli 39-cu suala baxaq. Konusun oturacağın sahəsi yan səthin sahəsinin nisbəti 0.6 olan konusun hündürlüyünün oturacağın radiusuna olan nisbətini tapın. Oturacağın sahəsi pi r kvadratıdır. Yan səthin sahəsi pi r l-dir. Nisbəti 0.6-dır. Yəni 5-də 3. Pi-lər, R-lər getdi. Yəni, R-in L olan nisbəti 3 bölək 5-dir. Konusun, indi baxın, bu bizim konusumuz olsun. Düzdür, radiusu 3-dür, doğran 5-dir, onda hündürlük 4 olacaq. Hündürlüyünün oturacağın radiusun olan, onda da olacaq 4 bölək 3. Doğru cavab oldu. 39 C bəndi.
40 da bu tipdə məsələdir. 41-ə baxaq. Oturacağın radiusu 2, hündürlüyü deməli AO bərabərdir. AO məsafəsi kök altında 5. Kök altında 5. Aha. Baxaq, kök altında 5. Kök altında 5 yazdıq. Konusun oturacağın çevrəsi üzərində M ve MNK nöqtələri götürülmüşdür. AM üstə gələk, AN üstə gələk, AK. Bir bunu qeyd etməliyik ki, radius 2-dirsə, bax radius 2-dirsə, kök altında 5 üstə gələk 4, AK-nı tapa bilərik. AK bərabər kök altında 5-in kvadratı 5 plus 4, 9 bərabərdir 3. AK 3-dirsə, AM də 3-dür, AN də 3-dür. Məsafələr, yəni konusun bütün doğranları bir-birinə bərabərdir, onda bu cəm olacaqdır. 3 üstə gələk 3 plus 3 bərabər 9. Doğru cavab oldu 9. 43-cü suala baxaq. Həcmi 36 pi olan konusun ox kəsiyi oturacağı 6 olan bərabər yalnız 3 bucaqdır. Ox kəsiyi baxaq. Bu bizim konusumuz olsun da düzdür. Hündürlüyünü çəkirik. Ox kəsiyi oturacağı 6-dırsa deməli radiusu 300 kimi yarıya bölündü. Bərabər yalnızdırsa həcmi də olsa bu olsun məsəl üçün L bu da olsun məsələn H bu şəkildə. İndi bizə burada nə soruşur? Bizdən soruşur ki başqa sənə vermir də düzdür. Həcmini verib bir dənə 36 pi həcmlə gedək. 36 pi bərabər 3-də 1 vurulsun pi r kvadrat 9 vurulsun l h. H daha doğrusu pi-lər getdi. Burada qaldı 3. H bərabər 12. H-ı 12 aldıq. Konusun elə hündürlüyünü soruşur. Doğru cavab oldu 12. 45-ci suala baxaq. Kəsik konusun oturacağın radiusları fərqi doğranın yarısına bərabər. R minus R bərabərdir. L bölünsün 2. Kəsik konusundan söhbət gedir. İndi burada doğranın bir oturacaq müstəvisində əmələ gətirdiyi bucağın dərəcə ölçüsünü tapın. Diqqətlə baxın. Bu bizim kəsik konusumuz olsun. Kəsik konusumuz. Oturacaqların fərqi. Bax, bu R-lə, bu böyük L. Kiçik yerlə böyük R fərqləri L bölü 2-yə bərabər. Yəni, doğranın yarısına bərabərdir. Burada olsun L. İndi doğran oturacaq müstəvisində əmələ gətirdiyi bucağı tapın. Bunu soruşur. Gəlin, bunu ətraflı izah edək. Məsələn, bu olsun hündürlük, bu da olacaq hündürlük. Düzdür. Əgər bu məsafə R-dirsə, bax, bu məsafə R olacaq. Onda bura qalacaqmı R minus R. Düzdür. R minus R də bizə L bölü 2-dir. Təsəvvür edin, belə bir düz bucaqla almışıq. Bura L bölü 2-dir, bura L-dir, düzdür. Deməli, 30 dərəcə bucaq qarşısında duran kat hipotenuzun yarısına bərabər olubdur. Deməli, bu digər iti bucaqda olacaq 60 dərəcə. Bizdən soruşur ki, doğranın oturacaq müstəvisilə əmələ gətirdiyi bucağın dərəcə ölçüsünü tapın. Doğru cavab olur 60 dərəcə. Növbəti 46-cı suala baxaq. 46-cı sualda deyilir ki, konusun oturacağın sahəsinin, ox kəsinin sahəsinin olan nisbəti. Pi r kvadratı ox kəsinin sayısı s ox bərabərdir pi. Pi-lər getdi. Onda s ox bərabərdir s ox kəsinin sayısı r kvadratına bərabərdir. Doğranla oturacaq müstəvisi arasındakı əmələ gələn bucağı tapın. İndi baxaq. Konus çəkək. Çəkdik, bu bizim konusumuzdur. Oturacağın sayısı ox kəsinin sayısı olan nisbəti pi-dir. S ox kəsinin sayısı radiusun kvadratına bərabərdir. Bu nə zaman ola bilər? Ox kəsinin sahəsi o zaman radiusun kvadratına bərabər olar ki, baxın, L, L. Bu da R, R. Radiusun kvadratı niyə bərabər olsun? S, O bərabər L kvadratı. Əgər burada 45 dərəcə almış olsaq, nəyə görə? Çünki əgər burada 45 dərəcə olarsa, hündürlük də olacaq R. Düzdür. Bu üç bucağın sahəsi oturacağı ilə hündürlük hasilinin yarısına bərabər. O da bərabər R kvadratı. Deməli, aralarındakı bucaq olacaq 45 dərəcə. 47-ci sual. Sual 47. Konusun doğranı 8-dir. Konusun doğranı 8. Oturacağın radiusu 4 kök altında 3. 4 kök altında 3. Doğranla hündürlüyü arasındakı bucağı tapın. Doğranla hündürlük. Deməli, bura olacaq 4. 30 dərəcə bucaq qarşısında duran kat tipi 30 dərəcədir. Doğranla hündürlük. Digər bucaq olacaq 60 dərəcə. 47 doğru cavab oldu. 60 dərəcə. 48 də bu tipdə məsələdir. Baxaq növbəti 49-cu suala. Davam edək. Növbəti 48 də bu tipdə məsələdir. 49-cu sual. Katetləri 9 və 12 olan düz bucaqlı üç bucağın böyük katet ətrafında fırlanmasına olan cismin oturacağın sahəsi yan səthin sahəsinin neçə faizini təşkil edir? Deməli, böyük katet ətrafında fırlanması o deməkdir ki, yəni baxın, konusu çəkək. Bax, bura olacaqdır 12.
Katetlerde 9'dur. 12, 9, onda hipotenuz, yani yan til olacak 15. Yan səthin sayısı SM bərabərdir. Gəl. SM bərabərdir pi r l. O da bərabərdir pi vurulsun r. 15 l 9 o da bərabərdir 135 pi. 135 pi. Oturacağın sayısı yan səthin sayısından. S oturacaq bərabərdir pi r kvadrat o da bərabər 81 pi. Neçə faizini təşkil edir? 81 pi'ni bölərik 135 pi'ye, vurarıq 100'e, beraber ixtisar aparsaq 60 faiz. Doğru cevab oldu. 49, 60 faizini təşkil edir. 51-ci sual. Sual 51. Oturacağın radiusu 3 olan. Oturacağının radiusu 3'dür. Bu şekilde. Konusun yan səthin, konusun açılışı verir artık bize bunu silək. Oturacağın radiusu olan konusun yan səthinin açılışı 270 dərəcəlik qövsə uyğun dairə sektordur. Yenə deyirəm, bax, bura 270 dərəcədir. Düzdür, 270 dərəcədir yaddan çıxırsa, əgər düzdür yaddan çıxırsa, bu olacaq 2 pi r. Deməli, 2, burada l-dir, 2 pi r bərabərdir. 2 pi l vurulsun 270, bölünsün 360 dərəcə. Pi-lər ixtisar getdi, 2-lər ixtisar getdi, 0-lar getdi. Buradan r bərabərdir, 9-a ixtisar aparsaq 3. 3 bölünsün 4. 3 el bölünsün 4 şəklində qalar. Nə soruşur indi? Oturacağın radiusu 3'dür. Radius veribdir. Elin yerini 3 yazsaq 3 bərabər 3 el bölünsün 4. El bərabər 4 aldıq. El 4'dürsə əgər bizdən bəs nə soruşur? Konusunun doğranını tapın. Doğru cavab oldu 4. Elə biz elə 4'ün özünü tapdıq. Sual 53. 53. Yan səthin açılışı bucağının radian ölçüsü 2 pi bölü 3. Yəni 180, 60, 62 çevrında 120. Həmin bucağa uyğun vətəri. Vətəri 12 kvadratçı olan dairə sektorudur. Yenə bunu baxaq. Konusun doğranını tapın. Konusunu açaq. Bu konusun açılışını götürək. Konusunu açaq. Deməli, radian ölçüsü 2 pi bölü 3, 60, 120 dərəcədir. Və həmin bucağa uyğun vətəri 12 kvadratdır. Əgər 12 kvadratdırsa, konusun doğranı L bərabər olacaq 12. Konusun doğranını soruşur. Doğru cavab oldu elə 53, 12. Bu ən asandıydı. 54-cü sual. Həcmlərin nisbəti V1, V2 uyğun olan oturacaqların radiusları L1, L2, dürləri H1, H2 olan 2 konus verilmişdir. Həcmlərin nisbətini soruşur. L1-in L2 olan nisbəti 3 bölü 2-dir. Yerinə qoyaq. V1-in V2 olan nisbət bərabər. 3-də 1-ləri yazmağa ehtiyac yoxdur. Çünki yazsaq belə ixtisar gedəcək. Pi-lərə də ehtiyac yoxdur. R kvadratı. 1-i 9x kvadratı olsun. Vurulsun H 8. Bölünsün 8K. Məsələn, digəri olsun R. 4x kvadratı vurulsun 9K. X kvadratı K-lar getdi, 9-lar getdi. 8-i 4-də bölsə 2. Doğru cavab olar 2. 56-cı sual. Sual 56. Yan səthin açılışı yarım dairə olan konusun hündürlüyü ilə doğran arasındakı təpə bucağının ölçüsünü tapın. Yarım dairə isə deməli R. Bu şəkildə burada əmələ gələn bucaq 180 dərəcədir. R. Hündürlüyü ilə doğran arasındakı qalan bucağı tapın. Düsturu birbaşa yazaq. Alfa vurulsun L bərabərdir. R vurulsun 360 dərəcə. Artıq açılışı yazmıram. Çünki bundan qabaqca bütün misallarda yazmışıq. Alfa 180 dərəcədir. 180 vurulsun L bərabər R vurulsun 360. Burada qaldı 2. L 2 dənə R-ə bərabərdir. Yəni biz burada hər hansı bir düz bucaq, düz bucaq kimi götürsək, 2 R, R desə deməli 30 dərəcə bucaq qarşısında duran katet hipotenuzun yarısına bərabərdir. Doğuran arasındakı. Deməli, bu bucağı ilə soruşur. Doğru cavab oldu. 30 dərəcə. Alfa bərabərdir. 30 dərəcə. 56-30 dərəcə. Daha sonra davam edək. Bunlar artıq uyğunluqlardır. Ətraflı yazılı cavab tələb olunan tapşırıqlar. 60. Konus şəklindəki dondurma qabının radiusu 3. R bərabər 3. Hündürlüyü H bərabər 6-dır. Dondurmanın qabdan kənarda olan hissəsinin həcmi 12 pi. Olarsa ümumi həcmini tapın. Deməli biz birinci konusun həcmini tapmalıyıq. 3-də 1 vurulsun pi r kvadratı vurulsun h. 3-də 1 vurulsun pi vurulsun 9 vurulsun 6 3 o da bərabər 18 pi. 18 pi 12 pi toplamalıyıq. Cəmi bizə lazımdır ümumi
Sahə 30 pi. Doğru cavab oldu 30 pi. Növbəti 62-ci sual. Konusun yan səhətdə oturacağın sayısından 2 dəfə böyükdür. Yəni pi r bərabər 2 vurulsun pi r kvadratı. Pi-lər getdi, r-lər getdi, l bərabər 2 r bərabər oldu. Ox kəsinin sahəsi kök altı 3-dür. Yəni ox kəsinin sahəsi baxaq. Bir konus seçək. 2 r r. Bu da r. Onda olacaq bura r kök altında 3. İndi ox kəsinin sahəsi. Düz üç bucağın hündürlüyü. Oturacağı vurulsun. Hündürlüyü bölürük 2-yə. Bərabər olmalıdır. Kök altında 3. Kök 3-lər getdi. 2-lər getdi. R kvadrat 1. R bərabərdir 1. Onun həcmini tapın. R 1-dirsə hündürlüyü olacaq. H bərabər kök altında 3. Həcmi V bərabər 3-də 1. S oturacaq. Pi R kvadratı. 1-in kvadratı 1. Vurulsun kök altında 3. Bərabərdir. Pi-si də var yanında. Kök altında 3 bölünsün. 3 pi. Kök altında 3 bölünsün 3 pi bizim doğru cavabımızdır. Sual 64. Konusun oturacağın mərkəzindən doğranına qədər məsafə 5-dir. Oturacağın mərkəzindən doğranına. Yəni bunun hündürlüyüdür də. Hündürlüyü olur 5. Hündürlüyü verib 5. Doğran ilə hündürlüyü arasında bucaq 30 dərəcə. 30 dərəcə isə 60 dərəcə. Onda olacaq bura 5 bölə kök altında 3. Bu da olacaq 10 bölünsün kök altında 3. Bu şəkildə. Nə soruşur bəs? Konusun həcmini tapın. Konusun həcmini tapın. Həcm düsturundan gedək. V bərabərdir. 3-də 1 vurulsun. Pi vurulsun. R kvadratı. 25 bölünsün 3 vurulsun. Hündürlük 5. Bərabərdir. 125 pi bölünsün. 25 pi bölünsün 9. Burada hündürlük demir. Məsafə o, doğrana qədər məsafə deyil. Baxın. Bunu bir də yenidən çəkək. Bax, həmən bu oturacağın mərkəzindən bura qədər olan məsafə, doğrana qədər məsafə, hündürlük çəkirik 5-dir. Doğran ilə hündürlük arasındakı bucaq, bura 30 dərəcə. 30 dərəcə bucaq qarşısında olan katet hipotenuzun yarısına bərabər. Bu hissə oldu 10. O hündürlük 10 olacaqdı, 5 kök altı 3. Hündürlüyü tapdıq 5 kök altı 3. Konusun həcmini tapın. Bura 30 dərəcə etsə, deməli bura 60 dərəcə bucaq qarşısında olan katet 5 kök altı 3-dürsə, 30 dərəcə radius olacaq 5. V bərabər 3-də 1. Pi vurulsun R kvadratı. 25 vurulsun H. 5 kök altında 3. Deməli burada bu 30 dərəcə bucaq qarşısında olan katet 5-dir. Hipotenuzumuz 10-dur. 10-dur. Bu da olacaqdı. Onda deməli əgər 10-dursa 30 dərəcə bucaq qarşısında olan katet olacaq 10 bölə kök altında 3. Ki 60 dərəcə bucaq qarşısında olan katet kök altı 3-ə vuranda 10 alınsın deyə. Aha, bu biraz diqqətli olmaq lazım idi. V bərabər üstə 1 pi r kvadratı. 100 bölünsün 3, vurulsun hündürlük 10. O da bərabərdir. 1000 pi bölək 9 alındı. Doğru cavab oldu. 1000 pi bölək 9. Doğrudur. Daha sonra 65 nömrəli məsələyə baxaq. Artıq konusun fırlanmasıdır. Y bərabərdir. Modul x funksiyasının, deməli, 2-5 parçasında. Qrafikin abstox ətrafında fırlanmasından alınan cisimin həcmini tapın. 39 pi 39 vuraq 3 doğru cavab oldu. 117. 66 da bunun kimidir. 66-cı cavabı 189 edəcəkdir. 67 nömrəli məsələ. Məsələ 67 baxaq. Deməli 2 təpə nöqtəsi abstox üzərində, 3-cü təpə nöqtəsi. Deməli mən bunu necə elədim? Heç bunun izahını vermədim mən. Deməli mən bunu belə elədim ki, oradan toxu çəkdim. Bir də izahını heç vermədim elə bilmən bunun ya da düşmədi. Bax, bu bizim x oxumuz düzdür. Deyir ki, 2-5 parçasında. Bu olsun məsələ 2, bu olsun 5. Düzdür. Bu modul funksiyasını çəksək, modul funksiyası bu şəkildə olurdu. Düzdür, y bərabər modul x. Abstox ətrafında fırlanılır, belə bir figur alınır. 2-5, 5-ə qədər gəlməliyik. İndi biz bunu bura gətirməliyik. Aha. Və bax, burada belə bir kəsik konus alınır. Həmin bu kəsik konusunun hündürlüyü 5-dən 2 çıxanda h bərabərdir. 5 minus 2 bərabər 3-dür. Kiçik r-i 2-dir. Böyük r-i isə 5-dir. Çünki bura qədər məsafə 5 olduğuna görə. İndi və v bərabərdir. 3-də 1 vurulsun pi. Vurulsun h vurulsun. R kvadratı plus kiçik r kvadratı üstə gedək. Böyük r vurulsun kiçik r. Düsturla hesablanır. Qiymətləri yerinə qoyaq. Qiymətləri yerinə qoysaq bərabər.
3'də 1 vurulsun, pi vurulsun, h-ımız 3. Pi-miz, pi-ni də yerinə 3 yaza bilərik. 3 vurulsun, 3 vurulsun, r kvadratı 25 üstə gələk, 4 üstə gələk, 50. O da bərabərdir. Yox, 5, 10, üstə gələk, 10. O da bərabər 39 vurulsun, 3, bərabər 117. Bu da bizim məsələmizin həlli. Nömrə 67. İki təpə nöqtəsi apsis 9 üzərində, üçüncü təpə nöqtəsi isə ordinat 9 üzərində yerləşən və tərəfi 6 olan bərabər tərəfli üç bucağın ordinat 9 tərəfində fırlanmasından alınan cismin yan səthinin sahəsini tapın. İndi quraq, bu iki oxu olsun, biz y oxu olsun. İki təpəsi apsis 9 üzərində və tərəfi 6 yerləşən və tərəf 6-dırsa, deməli bura olacaq 3, bura olacaq mənfi 3 bu şəkildə yerləşib də. Bərabər tərəflidirsə, bərabər tərəfli 6, 6. Bu da bunun olsun təpəsi konus alındı. Fırlandı bir konus alındı. Bu konusun biz el bərabərdir. Bilirik ki, bərabər tərəfli olduğuna görə 6 olacaq. Radius 3-ə bərabər olacaq. Pi də bərabərdir, 3 veribdir. Cismin yan səthinin sahəsini tapın. SM bərabərdir. Pi, R, L. O da bərabərdir. 3 vurulsun, 3 vurulsun. 6 o da bərabərdir. 9, 9 x 3-ün, 9 x 6-ın 54. Doğru cavab oldu. 54. 68 də bu tipdə məsələdir. Sonuncu 69-cu sualımız. Oturacaqları 4 və 10 olan hündürlüyü 4 olan bərabər yan trapesiyanın simmetri yox ətrafında fırlanmasından alınan cismin yan səthinin sahəsini tapın. Bir bərabər yan trapeziya çəkək. Bu, bunun simmetri yox olsun. Simmetri yox ətrafında fırlandıqda burada alınır hər hansı bir kəsik konusu. Oturacağı 4 isə kiçik olur 2. Böyük oturacaq 10 isə kiçik, böyük, yəni radius olur 5. Hündürlük 4 olduğu kimi qalır. Hündürlük dəyişmir. Ümumiyyətlə, bərabər yan trapeziyanın simmetri yox ətrafı fırlananda oturacaqlar yarı bölünür. Doğran isə həmin bərabər yan trapeziyanın yan tərəf olur. Pi 3-dür. Nə soruşur? Bəs bizdən yan səthinin sahəsini soruşur. İndi baxaq. Bura əgər 2-dirsə, 2-dirsə. Bax, buradan bura qədər məsafə olacaq 2. Burada olacaq onda 3. Düzdür. Hündürlük 4-dirsə, 4, 3. Doğran oldu 5. Burada bir düz bıçaq, 3 bıçaqdan aldıq. SM bərabərdir. Pi, R, plus. Kiçir, vurulsun, L. Kəsik konusun, yan səthinin sahəsi. 3 vurulsun. 2 üstə gələk. 5 vurulsun 5. 3 vurulsun. Yəni 15 vurulsun 7. O da bərabərdir. 105. Doğru cavab olur. 105.